Qarabağ Universitetinin, eləcə də Azərbaycan-Türkiyə Birgə Universitetinin yaradılması hesab edirəm son dövrlər təhsilimizdə qəbul edilmiş ən önəmli və mühüm qərarlardan biridir. Yəni bugün Azərbaycan ordusu Türkiyə ordusuna taymı uyğunlaşdırılıb və bu uğurlu bir töhfə veribdir. Və hazırda da Birgə Universitetin yaradılması çox önəmlidir. O mənada ki, iki tərəfli əlaqələrin inkişafı həm də Türkiyə təhsili təcrübəsinin Azərbaycanda tətbiqi baxımından da xüsusi önəm və əhəmiyyət daşıyan bir məsələdir. O anlamda bu qərar çox mühüm qərardır və bu qərarın qəbul edilməsi də bu prosesə mühüm töhfə verəcək bir qərardır. Bugün Azərbaycan bu istiqamətdə addımlar atır. Bizim Türkiyə ilə münasibətlərimiz daha da möhkəmlənir, daha da yaxşılaşır və bu da öz növbəsində bu prosesə ciddi töhfə verir. Və biz digər sahələrdə də bu istiqamətdə əməkdaşlığımızı gücləndiririk. Gələcəkdə digər sahələrdə də bu kimi addımların atılması planlaşdırılır.